Azərbaycan hayların yenidən silahlanması və erməni havadarlarının bölgədə sabitliyi pozma cəhdləri sayəsində Ermənistanın danışıqlar masasından qalxmasına, absurd iddialar irəli sürməsinə heç bir halda imkan verməyəcək. Elə COP29 iqlim sammitinə dəvət də qarşı tərəfə ünvanlanan bəlkə də son xeyrxahlıq jestidir. İndi baş nazir Nikol Paşinyan bu jesti başa düşdü, düşdü. Düşmədi, o zaman Paşinyan bilməlidir ki, iki ağır məğlubiyyəti unudaraq sülh prosesi barədə Fransa və Amerika Birləşmiş Ştatlarının ağzı ilə danışmaq və yeni iddialar irəli sürmək İrəvan üçün bir növ sonun başlanğıcı ola bilər. Bunu tək Ermənistan yox, onu yoldan çıxaran bəlli mərkəzlər də anlamalıdır. Armenia and Azerbaijan continue to make significant progress. Götürək elə Amerikanı. Dövlət Departamentinin sözçüsü Matthew Miller deyir ki, Azərbaycan və Ermənistan sülh sazişi ilə bağlı əhəmiyyətli irəliləyiş əldə etməkdədir və onun ölkəsi prosesi dəstəkləmək işinə sadiqdir. Doğrudan da həyasızlıq sərhəd tanımır. Cənab Miller, Amerika Birləşmiş Ştatları Ermənistan hərbi təlimləri ilə mi sülhə xidmət edəcəksiniz, yoxsa Ermənistan Müdafiə Nazirliyində məsləhətçinizin oturması ilə mi? Bəlkə səfir Kristina Kvini xüsusi xidmət orqanlarından dartıb İrəvana göndərməyiniz və onun dili ilə ara sıra regionda təhlükəsizliyə təhdid sayılan bəyanatlar verməyinizlə sülhə töhfə verməyə çalışırsınız. Bugün Amerika Birləşmiş Ştatlarının öz başı elə öz problemlərini elə qarışıb ki, okeanın o tayından Cənubi Qafqazla bağlı sağlam mesajların veriləcəyini gözləməyin özü də şübhəli və absurd görünür. Və bugün Ağ Evin atdığı addımlar nəinki Azərbaycanla Ermənistan arasında sülhə xidmət etmir, nəinki regional münasibətlərin gələcəyini ciddi təhdid altına qoyur, həmçinin Bakı və Vaşinqton arasındakı indiki əlaqələr üçün də məyusluq doğurur. Onlar yenidən bizə qarşı sanksiyanı bərpa etdilər. Mən 907-ci düzəlişdən danışıram. Buna heç bir məntiqi əsaslandırma və izah təqdim etmədən, bu da onların bizə təşəkkürü. Uzun illər ərzində biz onlara qarşı etdiyimiz, yaxşı tərəfdaş olduğumuzun müqabilində və Azərbaycan xalqı nə düşünə bilər bu administrasiya haqqında? Yəni, demək, siz onlara lazım olanda olursunuz yaxşı bir adam, yaxşı bir ölkə, sizin haqqınızda təriflər yağdırırlar. Onlara sizin ehtiyacı olmayanda, onlar nəinki sizə bir yana yanaşırlar, hətta sanksiyaları tətbiq edirlər sizə görə. Nəyə görə? Çünki biz suverenliyimizi və ərazi bütövlüyümüzü bərpa etmişik.